Respublikamızın xalq artisti, çox gözəl ustad sənətkar Hacı Vahsinov haqqında danışacaq. Rəhmətə şən, məni dərviş şəkəyən ahlərə. Bir yanda baxırdı şair ustad, eşq aləmi içində köldü bərbad. Məhəbbət aləminin kim vəfalı aşiqidir? Diyar eşqi onu bağırı para yatmışlar. İnsan dərələdir, insan dağ istər, insan doğrudan da yaşadıqca yaşamaq istər. Səhray xütəmmüş gün, sən mərdirdik qalda, duydum sənin öz ətrin.